Bak şimdi bizim bir dostumuz var. Ara sıra bizim efimizde konak olur. Kubik Rubik ustadıdır. Nece güzel. Hazreti Mehmet Rızaev daha bir igidimizin bizim efimizde resmini canlandıracak. Özür dilerim, hemen o kubik Rubiklerle. Kubik Rubik. Hazret, hoş gelmişsiniz. Sabahınız hoş geldin. Sabahınız hayır olsun. Teşekkür ederim davetiniz. Hazret, ümumiyyətlə çok maraqlı ki, məhz Rubik kubundan hazırlayırsınız bunları. Hı-hı. Bu ideya necə ağlınıza geldi? Hardan yarandı? Artık 7 ildir hayatımda olan bu Rubik kublarına yeni bir baxış getirmek istedim. Ve özüm resmi olan marağıma, incesənət olan marağıma, sırf bu rəngli oyuncakları da incesənət yaratmak kararına geldim. Ki burada toplam ortalama 500-1500 adet kubik Rubiklerle 1500 adet. Eyni, karıştırarak, onları müxtəlif formada yaradarak insan resimlerini, müxtəlif tanınmış simaları, mozaik parçetlerini hazırlayıram. Bugün de onun bir canlı nümunasını göstereceğim. Yanımda da Hazret siz bir neçə maraqlı tanımış şəxsiyyətlerimizin portretlerini eləmişsiniz. Ama evvelce istedim o kubiklerinin birini bizə verirsiniz. Buyuruz. Biz bu işte sizin gibi peşekar deyirik ama cəhd göstermeye çalışacağız. Sofik, görürsün bütün rəngler eynidir. Mənə həmişə maraqlı olur. Bax, bu rəngləri eynileştirmek, yani siz bu əliniz öyrəşir buna, yoxsa bunun hansısa taktikaları var? Hı-hı. Gözü yumlu edir, Hazret. Bir de efirimizi gözü yumlu edir. Rengleri ümumiyyətlə bir araya getirmek için müəyyən bir texnikası var. Onu bilmek lazımdır. Ve onun əsasında beləliklə rəngləri tam birbaşa müəyyən etapları keçerek yaratmak mümkündür. Ama portretlerde ise biraz mesele fərqli olur. Artık burada Rubik kubunu yığmaq değil, onu resim yaranacak şekilde karıştırmaktan ibaret. Yani renkleri elə düzmək lazımdır ki portretin resmine uygun olsun. Bugün Cəbrayıl Dövlətzadəni canlandıracaqsınız. Siz yavaş başlayın. Ümumiyyətlə biz de izləyək. Ümumiyyətlə siz bunun Həzrət, yəqin ki siz bu məsələn şəkli yığmaq için hansısa her kubiki, her rubiki bir şekle getirmelisiniz. Bunun ümumi çirtiyojunu çekirsiniz. Yani eskiz edirsiniz mi? İlk önce bunun eskiz formasını yaradıram. Gördüğünüz gibi bunun arka tarafları yani tamamıyla karışık formadadır. Yalnızca bize ön tarafını ise resim yaranacak şekilde hazırlamışam. Aslında ben önceden resmi hazırlamıştım ama hal-hazırda onun yığılma prosesini. Ne kadar vaxt çekir adetim bu böyle bir portreti? Ümumilikdə bir dənə bir əsəri yaratmak için 10-15 saat, bəzən 20 saat günlərimi alır da belə də 2-3 gün ərzində. Bir sutkaya gəlir. Amma fasilələrlə siz bunu edirsiniz. Bəli, təbii ki fasilələrlə, çünki fiziki olaraq məni çox yorur. Tofiq, köməkləyim, Həzər. Yox, ehtiyac yox. Mən sosial şəbəkələrdə tez-tez görmüşəm ki, belə yarışlar olur və gənclər bir neçə saniyə ərzində baxmadan belə yığıb hazır edirlər. Mənə çox maraqlı göbəs Həzrət buna neçə il müddətində gəlib, neçə il öyrənir. Sən Həzrət 2 dəqiqənin içərisində bütün sirləri açıb döksün sənin üçün. Həzrət, buyur. Əslində Rubik kublarına ait belə deyək, yarışlar mövcuddur. Müxtəlif sürət yarışları. Ancaq sürətlə mi bağlı yoxsa konkret məsələn fiqur düzəldirmə? Əslində konkret sürətlə bağlıdır. Amma o yarışlara artıq iştirakçı olmaq tarixim mən çox öncələrə təsadüf eləyir. 2015-2016-cı illərə. Ondan sonra bir sıra beynəlxalq yarışmalarda mən hər zaman çalışmışam ki, kubik Rubik artıq biraz daha fərqli mövzuda da onu təkcə yığmaqdan ibarət olmasın. Bir illüziyasını, incə sənətini, kreativlik və yaradıcılığı deməkdir. Hətta musiqiyə də belə birləşdirmişdim. Xatırlayırsınızsa, öncəki efirlərimizdə gitarada ifa eləyərək, kubik Rubik'i yığaraq gitarada ifa eləmişdim. Nə maraqlı. Bəli, bəli. Onda paralel. Heyf, mənim efirimə düşməyib. Bu ayrıca bir çempionatdırmı yoxsa necə? Yəni həyata keçirilir. Yığılırlar tutaq ki, belə sizin kimi peşəkarlar. Başlayırlar eyni anda müəyyən bir işi görməyə, elə mi? Eynən, bunlar dünya üzrə də rəsmi keçirilən kub yarışları mövcuddur. Azərbaycanda da keçirilir təbii ki. Artık, orada əsas bir məqsəd ondan ibarət olur ki, ən tez kim yığacaq, ən sürətli kim olacaq. Mövzu təkcə bundan ibarət olur. Amma mən hər zaman çalışmışam ki, fərqli aspektlərdən baxam. Həzrət, ümumiyyətlə mən eşitmişəm ki, bu kub, Rubik kubu insanın birbaşa beyninin inkişafına da gətirir, çıxarır. Bəs sizə necə, bunun necə təsir oldu, necə düşünürsünüz? Həqiqətən özümü onun bir əyani nümunəsi kimi görürəm. Yəni yeni taktikalar gətirir sizə, yoxsa məntiqinizi inkişaf elətdirir? Birbaşa bizim əl refleksimizi artırır, göz-əl koordinasiyasını yaxşılaşdırır, beyin fəaliyyətimizi aktivləşdirir. Ki də bu birbaşa ən birinci yəni yaddaş güclənməsinə belə gətirib çıxarır. Məndə hətta yaddaşla bağlı problemlər var idi. Artıq bir neçə ildən sonra müəyyən bundan sonra həll elədiniz, eləmi? Yəni təbii ki, həll o zaman elədim. Deyin bizim kimi hələ yeni başlayanlara və həvəslilərə nədən başlamalıdır ilk öncə bax bunu həyata keçirmək üçün? İlk öncə mən deyərdim ki, bir sevgi ilə yanaşmaq lazımdır. Bu rəngarəng oyuncağa bir həyatınız kimi bir rəngarəng bu oyuncağı mən əslində bir oyuncaq adlandırmıram, belə həyatımızın özünü adlandıram. Çünki həqiqətən
Bu rəngarəng tərzinizin bir ayrılmaz hissəsidir. Eyni, ayrılmaz bir hissəsidir. Bu arada mən demək olar əsərin sonuncu hissəsini yerləşdirəcəm. Biri qaldı. Və istəsəniz onu da sizə həval edə bilərəm. Ən heyecanlı məqam. Ümumiyyətlə, ümumiyyətlə. Belə mi? Eynən. Və budur. Budur. Cəbrayıl Dövlətzadənin portreti hazırdır. Çox gözəl. Ümumilikdə bu əsər üçün mən qısa olaraq məlumat verim. 18 saat ərzində hazırlanır. Aha. Və həqiqətən mənim üçün ən qürur duyduğum, ümumiyyətlə şəhidlərimizin, qəhrəmanlarımızın rəsmini yaratmaq mənim üçün həqiqətən ən belə şərəf duyduğum, qürur duyduğum rəsm əsərləridir. Ki Cəbrayılın 19 yaşında göstərdiyi qəhrəmanlıq həqiqətən dastanlara dönəcək. Bizim generallarımızın, polkovniklərimizin qisasını almış bir oğuldur. Onun xatirəsini hər zaman yaşatmaq üçün, yəni hər birimiz, ümumiyyətlə bütün şəhidlərimizin xatirəsini yaşatmaq üçün hər birini etmək lazımdır. Biz çox yaxşı xatırlıq Xudayarın portretini siz necə gözəl hazırlamışsınız. Biz onu efirimizdə də təqdim etmişdik. Mənə əgər ki, missiya hələ bitməyib, o qədər bu 44 günlük müharibə ərzində bizim qəhrəmanlarımız bizə məlum oldu ki, siz ard-arda bu portretlər silsiləsini davam etdirə bilərsiniz. Mənim üçün həqiqətən şərəfdir, qürurdur. Növbəti işlərimdə demək olar bu hal-hazırdakı bütün kubiklərlə bütün fəaliyyətimi şəhidlərə həsr eləmişəm. Əlimdən gələn qədər, çünki vaxtımız çox alır. İstəyərdim ki, bütün şəhidlərimizin xatirəsini yad edəyim. Bax elə biz indi hal-hazırda Xudayarın da portretini izləyirik. Necə gözəl. Cəbrayıl Dövlətzadə ilə birlikdə siz bunu da hazırlamışsınız. Sıradan məqsədlər, planlar nələrdən ibarətdir? Növbəti portretlər kimlərə həsr olunacaq? İnşallah dediyim ki, Rubik kublarından mən bir hədəfim var, böyük bir istəyim var. Ki, sırf Rubik kublarından ibarət bir rəsm sərgisi. Çünki bu mozaik əsərlərdən... Bu qədər kubikiniz çatacaq mı? Əslində yoxdur hal-hazırda, amma düşünürəm ki, biz onu Azərbaycana gətirəcək. Dünyada da belə bir nümunə bu arada hələ ki olmuyor. Onda siz lafı açılışa gəlmiş olacaqsınız. Eynən, Rubik farkınız, birliyiniz varmı? Biraz federasiya demək daha böyük çıxa bilər. Hələ ki yoxdur, təkəm demək olar bu işdə. Təşəbbüs göstərin o zaman, yığın öz ətrafınıza sizin göndərlər. Qoşula bilər mənə və hər kəsə əlindən gələn bütün köməkliyi eləyə bilərəm. Bu arada onu da qeyd edeyim, Rubik kubunun tamamını yığmaq üçün öyrətdiyim metodlar var ki, və o öyrətdiyim insanların sayı bu arada 300-dən çoxdur. Hər birinin hal-hazırda şəxsi bir nəsibətim var. Onlar bizi 301 və 302-ci olaraq. Təbii ki, təbii ki. O zaman bizə məsləhətinizi verin, nədən başlayaq? Ən birinci, biz bilməliyik ki, burada hər bir hərəkətlərin müəyyən bir adlandırılması var. Misal üçün, bu qarışıq Rubikini yaratmaq üçün biz artıq düsturu və o texnikanı bildiyimiz üçün L, U, R. Yəni, bunu biləndən sonra artıq bu akrınca etir. Necə? Misal üçün, belə deyək də, burada hansısa bir həmlə qarışır və bu durumu yaratmaq üçün. Amma eyni durum deyil, orada tam başlanğıcı, mənizə isə son etap olduğu üçün. Anladım. Siz vəziyyətinizi rəqşılaşdırmışsınız, biz deyilsiniz, daha gəlirsiniz. Son hərəkətlə deyilir. Həzrət, bəndən əlmə axırı ki, 2 dəfə, 3 dəfə belə eləyir, düzəldir. Bunun ən çətini nədədir? Ən çətin məqamı nədədir? Ən çətin məqamı həqiqətən biz bunu bir rəngini yığıb sonra növbəti rəngə keçmək məntiqi ilə yox. Hissə-hissə, etapada bir üstə gəl, ondan sonra küncləri blok şəkilində hissə-hissə yığaraq yuxarıya doğru yaratmaq lazımdır. Hər şey belə 3 dəqiqə içərisində öyrənilsə, dediniz, onda nə var idi? Sən elə bilirsən ki, bir belə içərisində bunu öyrənə biləcəksən. Aferin, Həzrət, çox sizi tez-tez efirimizdə görməklə biz müəyyən bir irəliləyişlər edə bilərik. İnşallah. Bir də uğurlar arzu edək və bir də məqsədlərinizi deyin. Doğrudan, sırada kimlərdir, hansı portretlər üzərində işləyirsiniz? Sırada inşallah yenə şəhidlərimizin rəsmini, konkret ad demək istəmirəm, çünki o qədər isimlər var ki, beynində onların hansısa birini çəkmək mənim üçün biraz açıqlaya bilmirəm onu və hər biri həqiqətən qürur duyduğum rəsm əsərləridir. İnşallah hədəfim bu mozaik incəsənət növündə ölkəmizdə dünyada rəsimlərini sərgiləmək. Niyə də yox? Çünki yeni yaranan bir incəsənət növüdür, dünyada da maraqla qarşılanan bir sahədir və bütün dünyada da ölkəmizdən bu işi dünya miqyasına çıxarmaq. Kimlərsə Rubik kubiki sadəcə əyləncə vasitəsi kimi görürdü sahib elə. Baş qatmaq üçün bir qədər vaxt itirmək və yaxud sadəcə əylənmək üçün. Amma siz buna çox ciddi məsuliyyətlə və incəsənət növü kimi yanaşırsınız. Mənim həyatıma çox böyük həqiqətən dəyişikliklər və yeniliklər, inkişaf qatdı, insanlar tanıdım. Sizinlə bir yerdə efirə çıxmaq şansını qazandım. Bu qədər deyir həyatımda yeni inkişaf tapdı. Kubik Rubiklə məşğul olan xanımlar varmı? Təbii ki, xeyli. Belə bir tanışlıq olmayıb hələ? Əslində olub, xeyli insanlar müraciət edir mənə, xanımlar da müraciət edir təbii ki. Yəni, istənilən şəxsə, hətta mənim 6 yaşlı qardaşım var, Rüfəət.
Bu arada ona da salam göndərirəm buradan. Evdə imkan olmayıb efir vasitəsilə edirsiniz. Yox, mən onu vurğulamaq istəyirəm. Rüfəti 5 yaşında, mən artıq onun Rubik kubunun sirlərini öyrətməyə çalışırdım. Hal-hazırda 6 yaşı var və o Rubik kubunu mənlə bərabər yığmağı bacarır. Artıq profi olub. Görürsən? Eynən. Davamçı kimi onu yetişdirirəm. O zaman iki qardaş, təsəvvür edək ki, Azərbaycan uğurla dünya arenasında təqdim edir. Tofiq, bilirsən mənim bir də burada ən çox cəlb edən məqam nə oldu? Ən çətin şəkildə, hətta əllə çəkilən rəsmdə belə insanın gözünün, üzünün ifadəsini verməkdir. Mən baxıram bizim kadrımızda bunu ümumi çəkəndə nə qədər gözəl, nə qədər dəqiq ifadələrə həkk olunur. Əlbəttə bu həssaslıq dəqiqlik tələb edir və bu janr, bu istiqamət bizdə yeni-yeni başlayır və bu işin pionerlərindən bilirsinizsiniz, bəlkə də birincisiniz. Həzrət, sizə uğurlar arzu edirəm. Həzrət, işiniz uğurlu olsun. Dayanmayın və çünki bu sahədə də dünya arenasında bizim bir təmsilçimiz olsun və bizə uğurlar gətirsin. Təşəkkür edirik. Bir daha xoş gəlmişdiniz bizə. Minnətdaram, çox sağ olun.